الدعاء انقسم إلى قسمين. دعاء شيء يلعب بولنر. دعاء عبادة. عبادة olan دعاء. أي عبادة تصرف لغير الله فهذا الشرك أكبر. عبادة هر hansı bir növü olan هر hansı bir növünü Allah'tan başkasına çevirmek bu Allah'a şerik koşmaktır. صلى لغير الله. İster Allah Allah'tan başkasına namaz kılsın. حج لأصحاب القبور. Ya kabir sahipleri için hac etsin. سجد لغير الله. Allah'tan başkasına secde etsin. أي عبادة تصرف لغير الله هذا الشرك أكبر. Yani her hansı bir ibadet olsun fark etmez. Allah'tan başkasına çevirirlerse ne diye bu büyük şirk sayılır. El kısmı ikinci min aksam dua, dua talep, dua mesela kul lek mesela i'tini kaset ma. İkinci kısım ise istek talep duasıdır ki bu da mesela insan bu da her hansı bir şey istemektir. Mesela birine deyirsen ki bana bir stekan su ver. Hada enqasim ila qismi. Bu öz özlüğünde ikiye yere bölünür. An yekun hada talep la yaqdir alayhi illa Allah. Bu birinci kısım olur ki bunu yalnız Allah'ın kadir olduğu şeyleri istemek. Hada şirk ekber. Bunu Allah'tan başkasına istemek büyük şirktir. Racul yati ila qabr insan. Mesela bir insan bir kabrinin yanına gelir. Ve yatlub minhu el velad au inzal el gayz. Mesela ona diyor ki ya bana evlat ver veyahut ondan yağış indirmesini istəyir. Hada la yaqdir alayhi wa huwa hayy fa balana wa huwa mayt. O sağ olduğu halda bunu bacarmırdı. Öldükdən sonra necə bacarır? Hada şirk ekber. Başqa şey yoxdur ki bu böyük şirkdir. Əsani an yakun et talab bi şey yaqdir alayhi el mahluq. İkincisi insanın qadir olduğu bir şeyi istəmək. يصح هذا بشروط أربعة. وبو دوت شرطنا إجازة لدي. أن يكون الطلب من حي لا من ميت. وبرنجي شرط ودي كي بونو إنسان صغ olan birin insandan istesin. Yani vefa ölmüş insandan değil. وأن يكون الطلب من حاضر لا من غاب يعني لا يمكن أن يكون مثلا هو في أذربيجان وينادي إنسان في أفريقيا مثلا. مثلا o ikinci şart odur ki yanında olan bir insandan istesin. Yani yanında olmayandan istemek olmaz. Mesela Azerbaycan'da olan bir insan, Afrika'da olan bir insanla istemesi mümkün değil. Nعم. أن يكون الطلب من قادر لا من عاجز. يعني لا يمكن أن أطلب من إنسان مشلول لا يتحرك أقول أعطني كاسة ماء. Üçüncü odur ki, yani qadir olan bir insandan istenilir. Yani aciz olandan değil. Yani mesela de ki topal olan birine deyirsən ki, əl ayağı olmayan birine deyirsən ki, mənə məsələn bir stəkan su ver. Bu onun qadir olan şey deyil. Mütləq qadir olduğu miqdarda ondan bir şey istəyirsən. Rabi'ul axir, an a'təqid ennehu səbəb, la yadur və la yənfə. Və dördüncü də etiqad etmən lazımdır ki, bu səbəbdir. Nə Allahın izni olmadan nə fayda verə bilər, nə də zərər verə bilər. Cəə bilmə, elhamdillah. Və illəm yəti, yəti bihə axır. Çünki o su gətirə bilirsə, elhamdülillah gətirməsə, başqası o suyu verə bilər. Duanın eyni hükmündə də yardım diləməkdir. O da eyni hükmündə dua kimidir. Aqul lak məsələn, a'inni fi haml at-tawila al-kursi. Məsələn, bir nəfərə deyirsən ki, mənə bu stolu daşımağa yardım elə. Hal yasih? Yəni sual çıxır ki, bu caizdirmi? Yasih bi hadhihi şurut al-arba. Dediyimiz bu 4 şərtlə icazəlidir. Fulan minan nas ghariqa fil-bahr. Məsələn, hər hansı bir insan görür ki, dənizdə batır. Wa yunadik anti al-shati. Məsələn, sən çağırır ki, gəl mənə yardım et. Yəqul anqizni. Məni xilas elə deyir. Hal yasih? Sual çıxır, caizdirmi? Yasih bi hadhihi şurut al-arba. Cavab odur ki, bəli bu 4 şərtlə caizdir. Racul min an-nas ja ilayk wa qal urid an tashfa li hatta uqbal fi al-madrasa məsələn. Bir insan gəlir sənə deyir ki, mənim üçün şəfaətçilik elə, mən məktəbə qəbul olum. Hal yasih? Sual odur ki, caizdirmi? يصح بهذه الشروط الاربعه يعني بدور شرطنا صحيح اختل شرط من هذه الشروط الاربعه ينتقل الحكم من الجواز الى الشرك نسال الله عافيه السلامه والله اعلم اجا بو 4 شرطتن هر hansı biri olmazsa hüküm icazelikten şirke nakletmiş olur نعم düzün Allah bilir